بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، عزيز المحترم مسلمانlar، Allah subhanahu taala'nın müvaffakiyyəti sayəsində Şeyxülislam İbn Teymiyyə rahimehullahın Aqidatul Vasitiyyə dərslərinin davam edirik. Bugünkü danışacağımız mövzu İsbatul Kəlami Lillahi Teala. Allah subhanahu taala'ya danışmağın, Allah subhanahu taala'nın danışmasının ispat olunması. Və yenə Şeyxülislam İbn Teymiyyə rahimehullah digər mövzularda olduğu kimi Qurandan dəlillər zikr edir və bu barədə dərsimiz uzun olacaq. Onun üçün bunu iki hissəyə böləcəyik. İki hissəyə. Allahın izni ilə bugün birinci hissə barəsində danışacaq. Və Şeyxülislam Teymiyyə rahimehullah Qurandan zikr etdiyi ilk ayə Allah subhanahu taala Ən-Nisa surəsində buyurur ki: "Və mən astaqu minallahi hadisə." Verdiyi xəbərdə Allahdan daha doğru söyləyən kim ola bilər? Və növbəti ayədə Allah subhanahu taala buyurur ki: "Və mən astaqu minallahi qilə." Sözündə Allahdan daha doğru kim ola bilər? Və başqa ayədə Allah Subhanahu taala buyurur ki: "Və iz qala Allahu ya İsa ibn Məryəm." O zaman ki Allah Subhanahu taala dedi ki: "Ey Məryəm oğlu İsa." Və növbəti ayədə Allah Subhanahu taala buyurur ki: "Və temmet kelimetu rabbika sidqan və adla." Rəbbinin kəlamı doğruluqla və adilliklə tamamlanmışdır. Və həmçinin Allah Subhanahu taala Nisa surəsindəki başqa bir ayədə buyurur ki: "Və kəlləməllahu Musa təklimə." Və Allah Musa ilə sözlə danışdı. Və növbəti ayədə Allah Subhanahu taala buyurur ki: "Minhum men kəlləməllah." Onlardan elə kimsələr var ki, Allah Subhanahu taala onları danışdırmışdır. Və Əl-Əraf surəsində Allah Subhanahu taala buyurur ki: "Vəlemma ca'a Musa limiqatina və kəlləməhu Rabbuh." Musa təyin etdiyimiz vaxta gəldikdə Rəbbi onunla danışdı. "Və nədeynahu ənitil qavməz-zalimin." Və biz ona nida etdik, ona müraciət etdik ki, yəni Musaya, zalim qövmlərin yanına get. Yəni Firavunun yanına. Və sonra başqa ayədə Allah Subhanahu taala buyurur ki: "Və nədəhuma rabbuhuma əlem enhakuma an tilkumuş şəcərə." Allah Subhanahu taala Adəm və Havva əleyhissəlamə xitabını buyurur Qurani-Kərimdə. Rəbləri onlara nida etdi, onları çağırdı. Və dedi ki: "Mən sizi bu ağacdan çəkindirmədimmi?" Və həmçinin digər ayələr var ki, bu babda, bu fəsildə Şeyxülislam Teymiyyə rahimehullah başqa ayələri də zikr edir. Amma Allahın izni ilə bugün bura qədər götürürük, digərini inşallah gələn həftə. Və şərhdə Şeyx Salih el-Fovzan buyurur ki: "Və mən astaqu minallahi hədisə." Allah Subhanahu taala ayədə buyurdu ki, verdiyi xəbərdə Allahdan daha doğru söyləyən kim ola bilər? Ey la ahadun astaqa minhu subhanahu. Yəni Allahdan daha doğru söyləyən bir kimsə yoxdur. Fa huwa istifhamun inkariyun. Bu ayədə yəni sual formasında gəlib, inkar formasında, inkar istifhamidir, inkar sualıdır. Yəni Allahdan başqa doğru deyən, doğru danışan ola bilməz. Hədisən
أي في حديثه وخبره وأمره ووعده ووعيده. Yəni, Allah subhanət hala danışdığında, verdiyi xəbərdə, əmrində, Allah subhanət halanın vədində və həmçinin təhdidində Allahdan doğru danışan bir kimsə ola bilməz. Və həmçinin növbəti ayda Allah subhanət hala buyurdu ki, وَمَنْ أَصْدَقُ مِنَ اللَّهِ قِيلَ Sözündə Allahdan daha doğru kim ola bilər? Əl-qil, mastaru, qalə, kəl-qavul. Qil kəlməsi burada, əl-qil, qalə kəlməsinin məsdəridir. Necə ki, əl-qavul kimi. Əy, lə əhədun astaqa qavlə minallahi əzzə və cəli. Yəni, Allahdan daha doğru danışan, sözündə daha doğru olan bir kimsə yoxdur. Və şəhidu minəl-əyətəynil kərimətəyn. أن فيهما إثبات الحديث والقيل لله سبحانه ففيهما إثبات الكلام له سبحانه يعني bu iki kerametli, hürmetli ayeden de şahit olan odur ki bu iki ayede Allah subhanahu taala'nın danışmasının ve hemçinin Allah subhanahu taala'nın verdiği haberlerde danışmasında doğru olmasının, sadık olmasının ispatı var. Həmçinin Allah subhanahu taala'ya kəlam sifəti, danışma sifəti bu ayələrdə bunu təsdiq edir. Və həmçinin Şeyx Hüseyin Müteymi Rahimullahın zikr etdiyi növbəti ayədə Allah subhanahu taala buyurdu ki, "Və iz qaləllahu ya İsa ibn Məryəm." O zaman ki Allah subhanahu taala buyurdu ki, "Ey Məryəm oğlu İsa, ey uzkur, yəni xatırla, zikr et." "Və iz qaləllahu," yəni buradakı ayədə Allah subhanahu taala buyurması ki, O zaman ki Allah dedi, Cumhurul müfessirin zəhəbə ilə ənnə həzəl qavləh minhu subhanəhu yəkunu yəvməl qiyamə. Təfsir alimlərinin çoxsu o rəydədilər ki, o görüşdədilər ki, bu qiyamət günü baş verəcək. Yəni qiyamət günü Allah subhanət hala İsa aleyhissalama deyəcək ki, وهو توبيخ للذين عبدوا المسيح وأمه من النصارى və bu da ki nasranilərdən olan kimsələrin İsa'ya və həmçinin anasına ibadət edən kimsələrə olan bir alçatmadır, onları aşağı tutmadır, onlara olan bir təhdiddir. Və hiyə kəl əyətəyni səbiqətəyn. Və bu ayədə həmçinin ötən iki ayə kimidir. Fihə isbətul qavli lilləhi tealə və ənəhu yəqulu idə şəə. Yəni Allah subhanət alanın danışmasının, Allah subhanət alanın söz deməsinin isbatı var bu ayədə. Və bu da ki Allah subhanət ala istədiyi zaman baş verir. Və qavluhu və növbəti ayədə Allah subhanət ala buyurdu ki, və təmmət kəlimətu rabbikə sıdqan və ədilə. Rəbbinin kəlamı doğruluqla və adilliklə tamamlanmışdır. Əl-muradu bil kəliməti kəlamuhu subhanə. Burada kəlamı dedikdə, yəni Allah subhanət alanın kəlamıdır, danışmasıdır nəzərdə tutulan. Və qavluhu sıdqan, əy fi əxbərihi subhanə. Yəni Allah subhanət alanın kəlamı xəbərlərində doğruluqla və ədlən əy fi əhkəmihi və hökmlərində də adilliklə tamamlanmışdır. Və sıdqan və ədlən mənsuban ələt-təmyiz. Yəni, burada sıdqan və ədlən nasb alında mənsubdur. Sıdqan və ədlən oldu. Və bu da ki, təmyiz olduğuna görə. Və fil əyəti isbətul kəlami lilləhi tealə. Və həmçinin bu ayədə də Allah subhanət alanın kəlam sifətinin isbatı var. Allah subhanət alanın danışma sifətinin isbatı var. Və qavluhu və kəlləmə Allahu Musə təklimə. Və onun üçün Allah subhanət hala növbəti ayda buyurdu ki, və Allah Musə ilə sözlə danışdı. Həzə təşrifun li Musə aleyhissələm bi ənnə Allahə kəlləməhu. Və bu da ki, Musə aleyhissələmə olan bir hörmət idi, onun bir şərəfinin uca tutulması idi ki, Allah subhanət hala onu
danışdırdı. Ey əsməhu kələməhu, yəni ona öz kəlamını eşitdirdi. Və lihədə yuqalu ləhu əl-kəlim və buna görə də Musa aleyhissalama əl-kəlim deyilir. Yəni Allah subhanətələnin danışdırdığı kimsə. Və təklimən məstarun müəkkədun lidəf'i qovni təklimi məcəzən. Yəni bu təklim kəlam sözünün kəlləmə yukəllimu təklimən məstəridir. Tövkidli şəkildə gəlib, yəni gücləndirilmə şəkildə gəlib və bu da ki nə üçündür? Yəni təklimin Allah Subhanahu taalanın Musa aleyhissalamı danışdırmasının məcazdan uzaq olunması üçün, dəf edilməsi üçün. Fəfil ayəti isbatul kəlami lillah. Və həmçinin bu ayədə də Allah Subhanahu taalanın kəlam sifətinin isbatı var. Və annahu kəlləmə Musa aleyhissalam və Allah subhanahu taala Musa aleyhissalamı danışdırıb və qavluhu taala və növbəti ayədə Allah subhanahu taala buyurdu ki minhum men kəlləmə Allah, onlardan elələri var ki Allah subhanahu taala onları danışdırıb, ey minər rusuli aleyhimussalatu vesselam, yəni rasullardan elə kimsələr var ki Allah subhanahu taala onları danışdırıb. Mən kəlləm Allah, ey əsməhu kələməhu bilə vasıta, yəni heç bir vasitə olmadığı halda Allah subhanahu taala öz kəlamını onlara eşitdirib, yəni Musa və Muhammədən əleyhimə salatu vəssəlam, yəni Musa və Muhammed sallallahu aleyhi ve sellem və kədə Adəm və həmçinin Adəm əleyhissalamda kəmə varada bihil hədithu fi sahihi İbn Hibban, necə ki İbn Hibban rahiməllahın səhihində bu barədə hədis varid olmuşdur ki Allah subhanahu taala Adem aleyhisselamı da danıştırıb. Fe fil ayati isbatul kelami lillahi taala ve ennehu kallama ba'da rusul. Ve həmçinin bu ayədə də Allah subhanahu taalanın kəlam sifətinin isbatı var ki, Allah subhanahu taala rasullarından bəzilərini danışdırmışdır. Ve qavluhu taala, və həmçinin Allah subhanahu taala ayədə buyurdu ki, Şeyx Hüseyn Teym rahimehullah bu ayəni dəlil gətirdi. Ve lamma jaa Musa limiqatina. Musa təyin etdiyimiz vaxta gəldikdə ey hasalə məciuhu fil vaqtilləzi vaədəhullahu fihi, yəni Allah subhanahu taalanın ona vəd etdiyi vaxta o gəldiyi zaman və kəlləməhu rabbuh, Rəbbi onu danışdırdı. Ey əsməhu kəlaməhu min qeyri vasıta, yəni heç bir vasitə olmadığı halda Allah subhanahu taala öz kəlamını ona eşitdirdi. Allah subhanahu taala öz kəlamını ona eşitdirdi. Fəl ayatu fiha isbatul kalami lillah. Və ayələrdə Allah Subhanahu taalanın kəlamının, Allah Subhanahu taalanın danışmasının isbatı var. Və ennehu yetekellemu meta şaa subhana. Və Allah Subhanahu taala nə vaxt istəsə o zamanda danışır. Və ennehu kelleme Musa aleyhisselam bila vasita. Və Allah Subhanahu taala Musa aleyhisselamla heç bir vasitə olmadığı halda danışmışdır. Və qavluhu, və növbəti ayədə Allah Subhanahu taala buyurdu ki: "Və nədeynahu ey nədəllahu təala Musa aleyhissalam." Yəni Allah Subhanahu taala buyurur ki, biz onu çağırdıq, nida etdik. Yəni Allah Subhanahu taala Musa aleyhissalamı çağırdı. "Ən-nida huwa savtul murtafi'." Ən-nida yəni o deməkdir ki, yüksək səslə çağırmaq. "Min cənibit-tur." Allah Subhanahu taala ayədə nə dedi? Ki həmin ayədə və nədeynahu min cənibi turil əymeni və qarrabnahu neciyyə, biz Musanı sağ tərəfindəki, yəni Musanın sağ tərəfindəki dağın ətəyindən çağırdıq və onunla danışıb onu özümüzə yaxın etdik. Min cənibi tur, yəni onun sağındakı dağdan. Ət-tur cəbəlun beynə Mısır və Mədiyən. Yəni Şeyx Salih el-Fovzan buyurur ki, Ət-Tur Misirlə Mədiyən arasında olan bir dağdır. Və ərəb dilində bu Əl-Cəbəl və Ət-Tur ikisi də dağdır. Sadəcə bunların arasında olan fərq nədir? Əl-Cəbəl ağacsız dağa deyilir. Və Ət-Tur isə ağac olan dağa deyilir. Əl-Əymən ey Əl-Cənibul Əymən min Musa aleyhissalam. Yəni Musa aleyhissalamın sağından. Həyinə zəhəbə yəbtəqi minən nəri ləti rəəhə cəzvə. Yəni Musa aleyhissalam o zaman ki od gördü, közərən bir alov gördü və onu gördüyü zaman onun yanına getdi ki oddan bəlkə bir şey
faydalanar. Vəleysəl muradu əymənul cəbəli nəfsu. Yəni ayədə qəsd olunan dağın sağ tərəfi deyil, Musa əleyhissəlamın sağ tərəfidir. Fə innəl cibələ lə yəminə ləhə və lə şimal. Və Şeyx Salih el-Fovzan buyurur ki, dağın nə sağı var, nə də solu var. Və qarrabnəhu. Allah Subhanahu taala buyurdu ki, və biz onu özümüzə yaxınlaşdırdıq. Ey ədnəynəhu hətta kəlləmnəhu. Yəni biz onu özümüzə, Musanı özümüzə yaxınlaşdırdıq və onu danışdırdıq. Nəciyyə, ey münəciyən. Yəni onu özümüzə yaxın etdik və onu danışdırdıq. Vəl münəcə diddul münədə. El münəcə münədənin əksidir. Münədə biraz öncə dedik ki, əs-səutul murtəfi. Yüksək səs deməkdir. El münədə. Vəl münəcə isə onun əksidir. Yəni yüksək səs olmadan çağırmaq, yavaşca çağırmağa deyilir. Və fil ayətil kerimə və bu kəramətli ayədə yenə Allah Subhanahu taalanın danışmasının isbatı var. Və ennehu yunadi və yunaci. Və Allah Subhanahu taala qullarına nida edir və onlara münacat edir. Və huma nu'ani minəl kəlam. Və onlar ikisi də danışığın iki növüdür. Fəl munadatu fəl munadatu bi sautin murtafi' vəl munajatu bi sautin ghayri murtafi'. Yəni el munada yüksək səslə çağırmağa deyilir. Vəl munaca isə yüksək olmayan, aşağı səslə çağırmağa deyilir. Və digər ayədə Allah Subhanahu taala buyurdu ki, və iz nada rabbuka Musa. O zaman ki Rəbbin Musaya nida etdi. Musanı çağırdı. Ey vətlu əv uzkur zərik. Yəni Allah Subhanahu taala Peyğəmbər sallallahu əleyhi və səlləmə xatırladır ki, oxu, xatırla ki, o zaman ki Rəbbin Musaya nida etdi, Musanı çağırdı. Və iz nada rabbuka Musa. O zaman ki Rəbbin Musanı çağırdı, Musaya nida etdi. Ən nida huwa du'a. Yəni burada nida mənası ədduadır, yəni çağırmaq. أن يجوز أن تكون مفسرة وأن تكون بين وأن تكون مصدرية. وبردك أن تي يعني أن حرفي بردا جائزdir ki təfsir açıqlayan olsun və həmçinin məsdər olsun. Fərqi yoxdur. Ey izhab ilal qawm az-zalimin. Yəni zalım qövmlərin yanına get. Allah Subhanahu taala Musa aleyhissalama buyurdu ki, zalım qövmlərin yanına get. Yəni Firavunun yanına get. Vasafahum biz-zulm. Allah Subhanahu taala onları zülmlə vəsf etdi. Li'annahum cəmə'u beynəl küfri ləzi zaləmu bihi enfusahum və beynəl məasi ləti zaləmu biha qayrahum. Yəni çünki onlar özlərində nəfslərinə zülm etmək küfrü ilə başqalarına zülm etmək asiliyini cəm etmişdilər. Ka isti'badihim bani İsrail və zəbhu əbəihim. Necə ki onlar İsrail oğullarını özlərinə ibadət etməyə məcbur etdilər. Və zəbhu əbnəihim və onların övladlarını öldürdülər. Yəni bənu İsrailin övladlarını öldürdülər. Və bu da kim idi? Firon və onun yardımçıları. Və fil ayətil kerimə və bu kəramətli, hörmətli ayədə yenə İsbətul kəlami lillahi tə'alə və ənəhu yunadi mən şəə min ibadihi və yəsməuhu əv yusmi'uhu kəlaməhu. Yenə həmçinin bu ayələrdə Allah subhanahu taalanın kəlam sifətinin isbatı var, Allah subhanahu taalanın danışmasının isbatı var və o qullarından istədiyi kimsəni nida edir, onu çağırır və ona kəlamını, öz kəlamını eşitdirir. Və qavluhu və həmçinin bu sonuncu ayədir ki, bugün götürəcəyimiz Allah Subhanahu taala Quran-ı Kərimdə buyurdu ki: "Və nədahuma rabbuhuma əlm enhakuma an tilkuma şəcərə?" Yəni Allah Subhanahu taala Adəm əleyhissəlamə və Havva əleyhissəlamə olan xitabını buyurur ki, Rəbbi onlara nida etdi, onları çağırdı və dedi ki, sizi bu ağacdan qadağan etmədimmi? Yəni bu ağacdan, ağacın meyvəsindən yeməyi qadağan etmədimmi? Ey nədəllahu təalə Adəmə və Havva əleyhissəlam qailən ləhumə. Yəni Allah Subhanahu taala Adəm və Havva əleyhissəlamə onlara
Bu cür deyərək nida etdi. Bu cür onları çağırdı. Onlara müraciət etdi. Ələm ənhəkumə əntilkumu şəcara. Sizi bu ağacdan qadağan etmədim mi? Yəni bu ağacı yeməkdən, bu ağacın meyvəsini yeməkdən qadağan etmədim mi? Ey anil əkli minhə. Yəni o ağacın meyvəsini yeməkdən qadağan etmədim mi? Və hədə itabun minallahi ləhumə və təvbixun həythu ləm yəhzara mə həzzara minhumə mə həzzara humə minhu. Yəni bu da ki Allah subhanahu taaladan onlara olan bir təvbix idi, onlara olan bir cəza idi ki, yəni onlar Allah subhanahu taalanın onları çəkindirdiyi şeydən çəkinmədilər. Allah subhanahu taala onlara əmr elədi ki, bu ağaca yaxın durmayın və onlar bunu etmədilər. Və həmçinin və fil ayətil kərimə və bu ayədə də həmçinin Allah subhanahu taalanın kəlam sifətinin və Allah subhanahu taalanın Adəmi və onun zövcəsini nida etməsinin, onları çağırmasının, onlara münaciət etməsinin sifəti var. Və onlar sonra etdikləri bu əməldən tövbə etdilər və Allah Subhanahu taala onları bağışladı. Və bu kəlam sifəti əhlüsünnə və cəmaənin etiqadıdır. Yəni Allah Subhanahu taala istədiyi zaman istədiyi qulları ilə danışır və bu Quranda və sünnədə sabit olmuşdur. Və həmçinin digər ayələr var ki, vaxtımız buna kifayət etmir ki, digər ayələri də götürməyə. Allahın izni ilə bu kəlam fəslində, yəni Allah Subhanahu taalanın danışması, Allah Subhanahu taalanın danışma sifətinin sabit olması, Quranda və sünnədə sabit olması bu fəsildə olan ayələri, digər ayələri inşallah gələn həftə götürəcəyik. Allah Subhanahu taaladan istəyirəm ki, bizim elmimizə bərəkət versin və Allah Subhanahu taala bizi özünün Allahın ad və sifətlərini gözəl bir şəkildə ona öyrənib, onu tətbiq etməyə və həyatımızda onu yaşamağa bizi müvəffəq etsin. Subhanəkə Allahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfirukə və ətubu.